Ayşən həyatdadımı? O xanımın başına çox pis işlər gətirib. Onun meydinin kimin bağında bastırıldığı iddia edildi. Onlar puldan ötəri bu yola baş qoşublar. Asifin atası Arif əslində kimdir? Kim əli ilə tutub gətirsin üstü deyə, öz şəxsi cib maşınımı sizin əlinizlə ona hədiyə edəcəm. Sağalıb anasının məzarına getmək istəyən Əli üçün studiyaya kim gələcək? Əli, şoktasan elə bir. Gözləmirdin, hə bunu? Yox. Kamran ölüb... ...yoxsa öldürülüb? Qanalı börünü yaşayan bir arvad o uşağın səsinə gəlir. O hadisənin şahidləri danışdı. Nədə keçirmiş əməliyyatlar tədbirlərin nəticəsində həmin şəxsin tutulması təmin edilmiş. Nişanlısı ilə halallaşıb yoxa çıxan Aynurə öldürülübmü? Mən burada kiməsə qoşulub gedib amilin inanmam. Onun qardaşı Azad nələr gizlədir? Nəyi bilirsən məndən gizlədirsən? Xahiş edirəmdir. Heç nə. Xəstə olduğu üçün uşaq evinə atıldı. Mən bircə dəfə onu şüşə arxasında gördüm. İllər sonra ana öz qızının axtarışına çıxdı. Sizdən xahiş eləyirəm, o uşağı mənə tapıb verəsiz. Sən axtarıramın ürək parçalayan araşdırması. Axtarılan o balaca körpə, kimsəsizlər məzarlığında oynuyor. Sən axtarıram Kəkliyi Kemerovda ziyarət elədi. Onun anası ilə yaşamasına kim mane olur? 16 yaşlı Elvinanı qaçıran zamin cəzalandırılırmı? Göydəki Allah ayrə bilər mən olsun. Ata zamini nəyin müqabilində bağışladı? Ölü kimi yaşamaqdansa, diri kimi ölmək yaxşıdır. Sən axtarıramın bu məsələ ilə bağlı araşdırmasının şok təfərrüatları. Maşın təklif eləyirlər, ev təklif eləyirlər. İllərlə görmədiyi atasının axtarışına çıxdı. Arzularım var, arzularımın ürəyində qalmayını istəmirəm. Hikmətin atasını axtarmasının səbəbi hər kəsi dəhşətə gətirəcək. Uşağın həyatı təhlükədədir, ölümlə üzbəyüz qalıbdır. 28 yanvar, saat 15:55-də Sən Axtarıram-da.